Futbol Press TV Maraqbol rubrikasının ikinci sayını təqdim edir. Bu buraxılışda yığma futbolçularımızın ümumi dəyəri və yığmamızdan baha futbolçulardan danışacağıq. İlk öncə yığmamızın təxmini start heyəti və futbolçuların qiymətlərinə nəzər yetirək. Qapıda Kamran Ağayevdir və Bakı klubunun dərəcəyə ustasının qiyməti 500 min avrodur. Müdafiənin sağ cinahında mübarizə aparan Mahir Şükürov 400 min, sol cinahda tər tökən Elnur Allahverdiyev isə 250 min. Mərkəz müdafiəçilərimizin qiyməti müvafiq olaraq Rəşad Sadıqov 650 min, Ruslan Abışov 400 min avro. Yarım müdafiədə Rahid Əmirquliyev 350 min, Araz Abdullayev 350 min, Cihan Özqara 400 min. Hücum xəttimiz Vaqif Cavadov 300 min, Rauf Əliyev 200 min, Rüfət Dadaşov 50 min. Yığmamızın ümumi dəyəri 3 milyon 900 min avrodur. Bəzi futbolçuların oyun zamanı dəyişdiyini də nəzərə alaraq qiyməti təxminən 4 milyon götürək. Əvvəlcə bu qiyməti qonşu ölkə futbolçuları ilə müqayisə eləyək. Gürcüstan futbolu uğursuz illərini yaşasa da, qonşularımızın yığmamızdan baha futbolçusu var. Şimal qonşularımızdansa danışmağa ehtiyac yoxdur. Rəqəmlər daha yaxşı danışır. Türkiyə yığmasında da seçməmizdən bir neçə dəfə baha futbolçular var. Ermənistan yığmasının oyuncusu Araz Özbilizin qiyməti 6 milyon 500 min avrodur. Yura Movsisyan isə ilk 11-liyimizdən azı 2 dəfə bahadır, 7 milyon 500 min avro. Mxitaryandan isə danışmağa ehtiyac yoxdur, 26 milyon avro. Dünyanın adlı-sanlı futbolçularını bizimkilərlə müqayisə eləmək isə sadəcə absurddur. 88 milyon avroluq Ronaldo, 120 milyon avroluq Messi və 80 milyon avroluq Bale. Rəsmilərin dili ilə desək, dünyanın ikili standartları burada da özünü göstərir.